Cəmiyyəti maraqlandıran suallardan biri də 2024-cü ilin büdcəsinin onların gəlirlərində nələri dəyişəcəyidir. Təhlillər son 3 ildə dövlət büdcəsində sosial xərclərin çəkisinin artırıldığını deməyə əsas verir. 2024-cü ilin büdcəsində əmək haqqı fonduna 500 milyon manat yaxın təqaüdlər, müavinatlar, sosial yardımların maliyyələşdirilməsi nə isə 7 milyard manata yaxın əlavə vəsaitlər nəzərdə tutulub. Pensiya və müavinatlar nəzərdə tutulan artımlar, eləcə də əmək haqqı fondundakı artımlar necə bölüşdürüləcək? Bax, bu suallara hazırda cavab tapmağa çalışacağım və studiyamızın qonağı var. Qonağımız Xalid Kərimlidir, ekspert. Xoş gəlmişsiniz. Mən də sizi salamlayıram. Tamaşaçılarımızın sabah xeyirli olsun. Təşəkkür edirəm, Xalid müəllim. Ümumiyyətlə, Azərbaycanda gələn il yaşa görə pensiyaların artımı nəzərdə tutulub və orta məbləğin 516 manata keçəcəyi qeyd olunur. Ümumiyyətlə, bu proses necə reallaşdırılacaq və bir ekspert kimi rəyiniz maraqlıdır. Eyni zamanda izləyicilərimiz də bu xəbəri gözləyirlər, onlar üçün də maraqlı olacaq. Buyurun. Gələn ilin büdcəsində sosial xərclər bu ilki büdcədən 1 milyard manat artıq nəzərdə tutulub. Siz də artıq o statistikanın biri məndən qabaq səsləndirdiniz. Əmək haqqı fondu dövlət büdcəsində maliyyələşən əmək haqqı xərclərində yarım milyard manat artım olacaq. Digər 500 milyon manatlıq təqribən hissə maliyyələşəcək, bax, dediyiniz pensiyaların artımına, ünvanlı sosial yardımların artımına bu istiqamətdə gedəcək. Pensiyaların artımı hansı formada olacaq? Pensiyaların artımı hökumət avtomatlaşdırılmış bir indeksasiya mexanizmə çevrilib. Yəni, biz iqtisadiyyatda çalışan işçilərin, yəni bizlərin əmək haqqısı orta illik nə qədər artırsa, hökumət pensiyaların pensiyasında o qədər indeksasiya edir. Yəni, bir mexanizmdə ədalət var. Deyir, işləyən insanların maaşları ortalama nə qədər artırsa, pensionerlərin pensiyası da o qədər artacaq. Hal-hazırda bu rəqəm 11,2%-dir. Amma biz bu rəqəmi daha dəqiq, təbii ki, belə deyək, dekabr bitəndən sonra yanvarın ortaları biləcəyik, bir qədər zaman alır statistikanın hesablanması. Və pensionerlər növbəti ilin fevralında artıq yanvardan artırılmış pensiyalarını fevralda o ötən ildə olduğu kimi 2 artımı bir yerdə ala biləcəklər. Artıq martdan etibarən isə stabil bu artımlarla öz pensiyalarında yəni alacaqlar. Çünki dekabrın sonunda orta aylıq əmək haqqı bəlli olur. Yanvarın ortalarından 15-20 arası statistika bəlli olur. Hökumət ləngiməsində yanvarın fevralının artımını bir yerdə fevralda təqdim edir. Bu rəqəm hal-hazırda 11,2%-dir, amma daha dəqiq dediyim kimi də ilin sonunda biz biləcəyik. Digər tərəfdən yaşayış minimumu artırılıb. Hal-hazır ki, 246 manatlıq yaşayış minimumu 270 manat olur. Bu nə cür təsir edəcək insanların sosial həyatına? Bilirik ki, ünvanlı sosial yardım hesablanması zamanı bax, bu yaşayış minimumundan istifadə olunur. Əvvəllər ehtiyac meyarı, yaşayış minimumu və başqa məbləqlər indi onlar birləşdirilib və eyni məbləqdir. Bu 270 manat o deməkdir ki, ailədə tutaq ki, 4 nəfər şəxs varsa, bu 4 nəfərin minimum gəlirləri artıq 246-ya yox, 270-ə vurulacaq və bundan aşağı ailənin gəliri varsa, qalan hissəni hökumət ailəyə yardım edəcək. Hal-hazırda belə deyək, hökumətin rəqəmlərinə görə 350 min nəfərdən çox bu cür ünvanlı sosial yardım alır. Xalid müəllim, lakin mən də baxıram 2024-cü ilin büdcəsində minimum əmək haqqı nəzərdə tutulmayıb. Bu cari ildə 345 manat idi. Necə tənzimlənəcək bu proses? Burada əslində hökumətin prezidentin fərmanı ilə tənzimlənir. Biz bu fərmanlar adətən dekabrın sonları, yanvarın əvvəli müşahidə edirik də. Yəni, bunun üçün hələ gec deyil. Amma ümumi şəkildə də burada mən də pensiyaların avtomatik indeksasiyasından danışdım. Amma minimum pensiyanın, minimum əmək haqqının artırılmasında bir avtomatik mexanizm yoxdur. Əgər hökumət uyğun bilsə, lazım hesab eləsə, bunlara baxılacaq. İndiki şəkildə minimum əmək haqqının artırılması niyə o qədər rahat deyil pensiyaların artırılması kimi? Ona görə ki, burada artıq təkcə dövlətin büdcəsi yox, həm də şirkətlər bunu adaptasiya etməlidir və buna uyğun ola bilməlidir. Yəni, biz 345 manatlıq regionlarda əmək haqqı alan və yaxud da ixtisassız şəxslərin əmək haqqısı var. Minimum əmək haqqının stabil və davamlı ardıcıl artırılması ona gətirib çıxaracaq ki, şirkətlər ya işçinin maaşını verə bilməyəcəklər və yaxud da yenə gizli məşğul
pullu formasında tənzimləyə biləcəklər. Ona görə də biraz kompleks məsələdir, bir qədər daha çox təhlillər tələb edir. Amma müşahidə edə bilərik, yəni bu imkansız bir məsələ deyil. Bu əmək haqqı fondu yarım milyard manatasına nəzərdə tutulub, biz onun ilkin belə deyək də bu noyabr ayında müşahidə elədik, dəqiq bildiyimiz kimlərin maaşı artacaq. Bu hərbçilərin maaşı 20% ortalama, indi bəzi kateqoriyalar daha yüksəkdir. Bunların yanvarın 1-dən etibarən artıq əmək haqqları yeni tarif sistemi ilə veriləcək. Yəni ümumi büdcənin 43%-ə qədər sosial xərclərdə büdcənin 62%-i cari xərcləri 62%-dir. Yerdə qalan hissədə belə deyək də bir 5% borcların ödənməsinə gedəcək. Dövlətin götürdüyü daxili və xarici borcların 2024-də düşən hissəsi. Qalan hissəsi də artıq investisiya xərcləridir. Şərqi Zəngəzur belə deyək iqtisadi təyinatlı xərclərdir. Qarabağın və Şərqi Zəngəzurun bərpasını nəzərdə tutulan vəsaitlərdir. Qısa olaraq bir nüansa da diqqət çəkməyinizi istəyirəm. Cəmi 24 ay sığorta stajı olan şəxs öz iradəsindən kənar tutaq ki, işdən çıxarılır. Bu proses necə olacaq və orada yəni onun xeyri və yaxud da ziyanı necə olacaq? Qısa olaraq vaxtımız çox azdır. Əslində bunun büdcəyə bir adiyyəti yoxdur. Bu qanunvericiliklə belə deyə tənzimlənən məsələdir. 24 ay stajı olan şəxs işdən çıxarılırsa, artıq o işsizlik məşğulluq fondunda qeydiyyata keçib, işsiz kimi qeydiyyata keçib, işsizlik müavinatı almağa hüququ çatır. Bunu səfirin ömrəsə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi dedi ki, növbəti ildən bu rəqəmi 2 illik məcburi stajı aşağı salmağa da planlaşdırırlar. Belə bir dəyişikliklər vardı, hələ qüvvəyə minməyib. Bu ən azından 2 illik stajınız varsa hazır ki, qanunvericiliklə sizin işsizlik müavinatı alma hüququnuz var və bu da əmək haqqınıza, cari belə deyək də iş yerində aldığınız əmək haqqıya uyğun formalaşacaq. Təşəkkür edirəm, çox sağ olun studiyamızın qonağı olduğunuz üçün. Qeyd edim ki, studiyamızın qonağı ekspert Xalid Kərimli idi və biz onunla birlikdə pensiyaları və müavinatların artımını müzakirə etdik.